xoş gördüyü ilin xalqı. İlin sonuncu ayına vətənin bütövləşməsini qeyd eləməklə başlayırıq. Dünya üçün son dərəcə uğursuz keçən il bizim üçün ən uğurlu oldu. Ən azından bu tam əsas verir ki, Azərbaycan dünyada ilin ölkəsi, azərbaycanlılar isə ilin xalqı olsunlar. Amma bu arada cavablandırılmalı suallar da var. Mən və sosial şəbəkə fəalı Demagog onlara birlikdə cavab axtaracaq. Niyə savaş bitib, amma ideoloji, psixoloji və informasiya təxribatları hələ davam edir? Go Erməni, go! Qədim Çinlilərin strateji oyun taxtasında Qarabağ münaqişəsi necə görünərdi? Götürə bilmədiyimiz dərs koronavirus bəşəriyyətə nəyi öyrətməyə çalışır? Bu həftə dövlət başçımız Müzəffər Ali Başkomandan İlham Əliyev Laçının azad edilməsi ilə bağlı olaraq vətən müharibəsi mövzusunda sonuncu dəfə xalqa müraciət etdi. Bu sonuncu müraciətlə sentyabrın 27-sində başlayan böyük tarixi prosesin əsas mərhələsinin nöqtəsi qoyuldu. O, çox gözəl, həm kövrək, həm vüqarlı, həm şirin, həm də acı dövrü idi. Biz hamımız bir vücud kimi yaşayırdıq, hər birimizin ürəyi cəbhədən gələn xəbərlərlə çırpınırdı, hamımız dövlət başçımızdan tweet gözləyirdik, axşamlar bir-birimizdən görəsən bugün tweet olmayacaq soruşurduq. Ali Başkomandanın müsahibələrinə, müraciətlərinə heç bir sözünü diqqətdən qaçırmayacaq şəkildə qulaq asırdıq. Hər dəfə Paşinyana hansısa yeni adın qoyulacağını gözləyir, sonra böyük ləzzətlə sosial şəbəkədə memlər paylaşırdıq. Yaxşı xəbərim var, təsdiqlənsin, yazacağım kimi statuslarla məzələnir, Cəbrayılın kəndlərini niyə qurtarmaması mövzusunda zarafatlar eləyirdik. Yəqin ki, belə möhtəşəm 44 gün bir daha olmayacaq və mən çox xoşbəxtəm ki, bu böyük tarixi birlikdə yaşadıq. Axşam-axşam, bəd ağzını açmasan olmaz. Niyə olmur ki? Hələ qabaqda çox böyük işlər var. Hər şey ola bilər. Əlbəttə, geniş mənada heç nə istisna deyil, amma mən o maraqlı yaş diapazonuna daxiləm ki, Azərbaycanda ən yeni tarixin bütün əsas hadisələrini şəxsən müşahidə edə bilmişik. 80-ci illərin sonunda Qarabağ məsələsinin necə qızışmasını da, xalqın necə ayağa qalxaraq müstəqil olmasını da, birinci Qarabağ müharibəsini də, eyfariya dövrlərimizdə olub, depressiya da, amma məhz bu 44 günə bənzəyən heç nə olmamışdı yeni tariximizdə. Heç vaxt bu qədər bir, bu qədər güclü, bu qədər qudurlu olmamışdıq. Burası dəqiqdir. Nəticələrini indidən hiss etmək tezdir, amma sözsüz ki, bu 44 gün Azərbaycan xalqının özünü dərk etməsində, tanımasında, milli şuurumuzda bir sözlə toplumun gələcək həyatında son dərəcə böyük rol oynayacaq. Və ən əsası həmin 44 gündəki birliyin, dəmir yumruq olmağın dadı bizim damağımızda şübhəsiz ki, qalacaq. Biz zaman-zaman yenə də o cür bir olmaq, vahid vücuda çevrilmək, birlikdə yeni uğurlar qazanmaq hissini yaşamaq istəyəcəyik. Bu isə tariximizin qarşıdakı vacib mərhələlərində çox köməyimizə çatacaq. Prezidentin xalqa Laçınla bağlı müraciəti bir neçə cəhətinə görə əvvəlki çıxışlarından fərqlənirdi. Əvvəla vətən müharibəsi mövzusunda sonuncu müraciət olduğundan həm də hesabat xarakterli idi. Cənab Ali Başkomandan noyabrın 10-da imzalanan sənədin bəndlərini bir-bir sadalayaraq hər birinin necə yerinə yetirildiyi haqqında ayrılıqda danışdı. İkincisi, Müzəffər Ali Başkomandanımız bəzi məsələlər barədə ilk dəfə açıq şəkildə məlumat verdi. Əlbəttə, diplomatik danışıqların elə sirləri var ki, onların üzərindən məxfili qrifinin qalxması üçün zaman lazımdır. Fəqət dövlət başçımızın açıqladığı məqamlar bəzi mətləbləri indidən anlamağımız üçün son dərəcə önəmlidir. Bunlardan birincisi Laçın dəhlizi ilə bağlıdır. Bəyanatın ilk versiyası üzərində işlər gedirdi, fəal gedirdi, xüsusilə Şuşa rayonu işğaldan azad olunandan sonra qısa müddət ərzində və bəyanatın ilkin versiyasında bizə təklif edilirdi ki, Laçın dəhlizinin eni 30 kilometr olsun. Və mən buna qəti etiraz etdim və dedim ki, Ermənistan tərəfinin bu iddiası tamamilə əsassızdır. Dəhliz çərçivəsində təhlükəsizlik tədbirlərini təmin etmək üçün bu qədər geniş dəhlizə ehtiyac yoxdur. Ona görə mən bunu tamamilə qəbul edilməz təklif kimi hesab etdim və öz fikrimi bildirdim. Ondan sonra ikinci variantda Laçın dəhlizinin eni 10 kilometr nəzərdə tutulurdu. Buna da mən razılıq vermədim və nəticədə 5 kilometr eni olan dəhliz haqqında razılıq əldə edildi. 5 kilometr kifayət qədər həm bizim üçün, həm Dağlı Qarabağda yaşayan ermənilər üçün
və təhlükəsizliyi təmin etmək üçün kifayət qədər məsafəni əhatə edir. Buradan belə məlum olur ki, 10 noyabr bəyanatı qısa vaxtda bir neçə redaktordan keçib və sonda Azərbaycan üçün ən münasib variantda qəbul edilib. Şərti diktə edən tərəf biz olmuşuq. Bu da qalib olmağın verdiyi imtiyazdır. Təsəvvür eləmək çətin deyil ki, həmin günlərdə diplomatik cəbhədə hansı gərgin işlər gedib. Laçın və Kəlbəcər həqiqətən də Qarabağın geolokasiyası baxımından həlledici əhəmiyyətə malikdirlər. Çünki bu iki rayon Azərbaycanda olandan sonra Qarabağ ermənilərinin hər hansı bir başqa formatda mövcudluqları avtomatik gündəmdən çıxır. Nəzəri cəhətdən hə. Həqiqətən də elə görünür. Amma praktikada nəyə görəsə elə deyil axı. Ermənilər yenə də artsaq, antsaq deyirlər. Təəssüf ki, hər erməninin ağzına ayrılıqda bir pambıq tıxamaq mümkün deyil. Xoşbəxtlikdən sağlam düşüncənin və məntiqin də həmçinin. Sağlam düşüncə və məntiq isə onu deyir ki, Qarabağın erməni əhali yaşayan hissəsində nə ayrıca iqtisadiyyat qurula bilər, nə də müstəqil mövcudluğun hər hansı başqa təminatları. Vəziyyətin özü elədir ki, oranın hər hansı bir formada Azərbaycan olmamaq variantı yoxdur. Təsəvvür eləmək belə mümkün deyil ki, əgər Qarabağda erməni əhali yaşayan hissə Azərbaycan olmasa, ayrı nə ola bilər? Bundan sonra Qarabağ uğrunda daha coğrafi, fiziki, hətta siyasi də yox, belə demək düzgündürsə, psixoloji mübarizə gedəcək. Təbii ki, informasiya və ideoloji təxribatlar da yerində qalmaqla. Ona görə də Semyon Pegov kimi təxribatçılar durmadan həmin istiqamətdə siyasi, ideoloji və informasiya psixoloji təxribatlarını davam etdirməkdədirlər. Məsələn, Vorgonzo bu həftə belə bir xəbər yaymış ki, güya Qarabağda rus dili ikinci dil kimi qəbul olunub. Qəribədir ki, bunu Qarabağ ermənilərinin qondarma deputatları özləri təkzib etdilər. Maraqlı mənzərə idi. Ermənilər Pegovu təkzib edirlər. İndi nə istəyir o? Müharibə ki, bitib. Məncə, özündən soruşsaq yaxşıdır. İndi o bizimlə Skype bağlantısında olmalıydı. Sioma, buradasan? Mən həmişə burada olacam. Heç inanmıram. Hardwood söhbətinə yerdə qaldı. Orada müqavimət hələ davam eləyir, hə? Bilirəm, bilirəm. Şiddətli döyüşlər gedib. Sioma, müharibə qutardı axı. Hər şey də aydındır. Sən isə özün də dediyin kimi savaş müxbirisən. Lap yaxşı. Niyə çıxıb qaynar nöqtələrə getmirsən? Nə axtarırsan hələ də Qarabağda? Nə itin azıb sənin, məsələn, Xocavənddə? Müharibə bitməyib. Bizim burada çox vacib işlərimiz qalır. Nədir o vacib iş? Biz Qarabağ ermənilərinə başa salmalıyıq ki, onlar Azərbaycan deyil. Bunu onların beyninə yeritmək üçün çalışırıq, hə? Əlimizdən gələni eləyəcəyik ki, onlar özlərini heç vaxt Azərbaycanın bir hissəsi hesab eləməsinlər. Buna görə mi ortada heç nə olmadığı halda durmadan artsaq, artsaq deyirsiniz? Məhz buna görə Azərbaycan öz ərazilərinə nəzarəti qaytarıb, amma biz çalışacağıq ki, beyinlərdəki artsaq yerində qalsın. Sonra nə olacaq? Sonra olacaq ki, ermənilər elə biləcəklər artsaq var. Yəni, bu təxminən Bakıdakı Karl Marx deyilən yer kimi bir yer olacaq da. Orada Karl Marx adına onunla bağlı olan heç nə yoxdur, amma biz ora Karl Marx deməkdə davam eləyirik. Təxminən belə bir şey. Ən pis halda hə. Məncə isə ən yaxşı halda da yox. Niyəsini deyəcəm, sənsə çalış oralarda çox qalma, Sioma. Haqqında cinayət işinin olduğunu nəzərə alsaq, təhlükəli sularda üzürsən. Qarabağda yaşayan erməni əhalinin gələcəyi ilə bağlı ən doğru mesajı xalqa müraciətində Ali Baş Komandan İlham Əliyev səsləndirdi. İndi Dağlıq Qarabağ münaqişəsi artıq yoxdur. Əgər kimsə hesab edir ki, bu münaqişə hələ də davam edir, səhv edir. Dağlıq Qarabağda bugün yaşayan insanlar Azərbaycan vətəndaşlarıdır və mən bir də demək istəyirəm ki, onlar görəcəklər ki, Vahid Azərbaycan dövləti çərçivəsində onların yaşayışı yaxşı olacaq. Onlar bu səfalətdən canlarını qurtaracaqlar. Baxın, biz indi Bərdədən Ağdama dəmir yolu çəkirik. Ağdamdan Xankəndiyə məsafə 20-30 kilometr. Amma Ermənistan paytaxtından Xankəndiyə nə qədər saat sərf eləmək lazımdır? Yük maşınları ilə, bəlkə də 10 saat. Özü də o, belə çətin, belə dağ yolları ilə. Ağdamdan isə Xankəndiyə yarım saat.
Bu diktə edəcək gələcək perspektivlərimizi. Çində Go adlanan çox qədim bir strateji oyun var. Müasir dünyada da 5 əsas intellektual oyundan biri sayılır. Bəzi fikirlərə görə Çin özünün qlobal geostrategiyasını da Go oyununun məntiqinə əsasən qurur. Bilirik ki, əksər oyunlarda hədəf rəqibin mümkün qədər çox fiqurunu yaxud daşını sıradan çıxarmaqdır. Amma Go oyunlarında hədəf rəqibin daşlarını sıradan çıxarmaq yox, oyun meydanında mümkün qədər çox əraziyə nəzarət etməkdir. Bu zaman əgər siz rəqibin daşını yaxud mövqeyini hər tərəfdən əhatəyə ala bilsəz, o sıradan çıxarılmış sayılır. Əlbəttə ki, real geosiyasət Go oyunu deyil, amma bəzi prinsiplər həqiqətən oxşardır. Qarabağdakı ermənilər indiki halda Go oyununda əhatəyə alınmış daşı xatırladılar. Ermənistan tərəfi ümumiyyətcə hesab edirdi ki, bütün Laçın rayonu onlara dəhliz kimi verilməlidir. Və əfsuslar olsun ki, bəzi qərb dairələri bu mövqeyi dəstəkləyirdi və bu da Ermənistanın mövqeyini də barışmaz edirdi və demək olar ki, düşmən tamamilə azğınlaşmışdır. Məhz bunun nəticəsində məhz Laçın rayonunda çox ciddi məskunlaşma siyasəti aparılırdı. Ancaq istənilən halda onların mövqeyi belə idi ki, 5 rayon qaytarıla bilər, amma Laçın və Kəlbəcər rayonlarının Azərbaycana qaytarılması üçün Azərbaycan Dağlı Qarabağın müstəqilini ya tanımalıdır, ya da ki, orada keçiriləcək səs verməni tanımalıdır və səs vermə üçün tarix müəyyən edilməlidir və Dağlı Qarabağa müstəqillik verilərsə, o zaman Ermənistan, Kəlbəcər və Laçın rayonlarını Azərbaycana qaytaracaq, ancaq Laçın dəhlizi Ermənistana veriləcəkdir. Özü də dəhlizin eni müəyyən edilməmişdir. Bax, buyudur danışıqlar masasında olan məsələlər. Yəni, ermənilərin bircə planı olub ki, ancaq Qarabağ müstəqil olduğu halda Kəlbəcər və Laçın Azərbaycana qaytarıla bilərdi, o da qismən. Kəlbəcər və Laçının qaytarılıb Qarabağın müstəqil olmaması variantı isə heç vaxt B planı kimi ortada olmayıb. Ona görə də ermənilər indi sadəcə olaraq plansız, strategiyasız vurnuxurlar. Bu halda Qarabağın gələcəyi nə olacaq, onlar bilirlər sadəcə dilə gətirmək istəmirlər. Məhz ona görə xaricdəki erməni diasporu hələ də Qarabağın müstəqilliyi kimi mövzularda spekulyasiyaları davam etdirir. Amma bütün bunların nə ilə bitəcəyinə də dövlət başçımız çox aydın şəkildə cavab verdi. 1000 kilometrlər məsafədə yerləşən ölkələr götürün, indi qanunlar qəbul edirlər. Parlamentlər, deməli, bu məsələ müzakirə edirlər. Nə işi var Fransa parlamentinin bizim məsələ ilə əlaqədar? Neçə ildir Fransa Minsk qrupunun həmsədridir? Daşı daş üstə qoyub, bir məsələnin həlli üçün praktiki addım atıb, indi məsələ həll olandan sonra görün nələr baş verir. Fransa senatı qətnamə qəbul edir ki, Dağlı Qarabağ tanınsın. Sizin belə onlardan xoşunuz gəlirsə, mən demişdim müharibə dövründə, verin Marsel şəhərini, onun adını dəyişdirin, onlara orada ikinci dövlət yaradı. Amma bizim işimizə heç kim qarışa bilməz. Bu müharibədə şübhəsiz hər kəsin ürəyinə xüsusilə toxunan, bütün hisslərini silkələyən məqamlar olub. Hamımızın birlikdə yaşadığımız ümumi Qarabağ savaşı ilə yanaşı hər kəsin ayrılıqda özünün şəxsən keçdiyi müharibədə var. Mənim üçün də bir neçə belə məqam olub, birini sizinlə bölüşmək istəyirəm. Müharibənin səhv eləmirəmsə üçüncü günü idi. Ermənilərin təbliğat maşını özlərinə xas yalan və şərəfsizliklə Azərbaycan ordusunu necə məhv etdiklərindən ağız dolusu danışırdılar. Faktları böyüdür, biri min eləyirdilər. Həmin günlərdə vurduqları Azərbaycan tankının içindəki şəhidlərimizin şəkillərini və onların üstündən tapdıqları şəxsi əşyaları da göstərdilər. O şəkillərin birində bu vardı. Üzərində yolumuz Şuşaya'dır yazılmış bayraq. Şəxsən mənə çox möhkəm təsir eləmişdi bu şəkil. Niyəsini tam izah edə bilməyəcəm. Müharibə yeni başlamışdı. Qarşıdakı günlərdə nəyin necə olacağını heç kim bilmirdi. Belə bir vaxtda üzərində yolumuz Şuşaya'dır yazılmış bayraq çox dəhşətli görünürdü. Niyə? Çünki döyüşdə əsgər şəhid olar bu aydındır, amma o əsgərin can atdığı hədəf nə dərəcədə real, nə qədər əl çatan idi.
Mən jurnalist kimi əlimə qələm alandan bəri Qarabağ münaqişəsi haqqında yüzlərlə yazı yazmışam. Bildiyim qədər heç bir danışıqlar formatında Şuşanın Azərbaycana verilməsi müzakirə olunmamışdı. Buna görə də özümüzü üzərində yolumuz Şuşaya'dır yazılmış bayraq gəzdirən şəhidimizin qarşısında günahkar hesab edirdim. Düşünürdüm ki, ermənilər də məhz buna görə bilərəkdən xüsusi olaraq həmin şəkli paylaşıblar. Göstərmək istəyirdilər ki, Azərbaycanın oğulları xam xəyalların uğrunda şəhid olurlar. Səmimi deyim ki, Şuşa alınan gün mən hər şeydən əlavə özümü sanki həmin şəklin kabusundan qurtulmuş kimi hiss edirdim. O bayrağı üzərində gəzdirən şəhid qardaşımızın yerinə sevinirdim ki, onun arzusuna, uğrunda yola çıxdığı məqsədə çatılıb. Bütün dünyaya rəğmən və bir nəfərin yenilməz iradəsi sayəsində. Bu 17 il ərzində dəfələrlə bizə müxtəlif yerlərdən, xarici dairələrdən belə siqnallar gəlirdi ki, indi 5 rayonu alın, bununla da kifayətlənin, siz müxaribədə məğlubiyyətə uğramısınız, Ermənistan müxaribədə 1-ci Qarabağ müxaribəsi nəzərdə tutulurdu, qələbə qazanıb, siz reallıqlarla razılaşın, indi 5 rayon ki sizə indi vəd verilir, o da böyük şeydir, siz onu alırsınız, lakin Kəlbəcərdə qalsın sonraya, siz nə vaxt müstəqillik versəz Dağlı Qarabağ, o vaxtda o rayonların bir hissəsi sizə qayıda bilər. Mən isə həmişə deyirdim ki, Laçin, Kəlbəcər və Şuşa Azərbaycana qayıtmasa, heç bir razılaşma ola bilməz. Və mənim mövqeyim bir çoxlarını qıcıqlandırırdı xarici ölkələrdə. Mən deyirdim ki, bizim ərazi bütövlüyümüz bərpa edilməlidir. Və deyirdim ki, müxaribə variantı heç vaxt istisna olunmur. Niyə cənab Ali Başkomandan heç nəyə baxmayaraq sona qədər Şuşa məsələsində heç bir güzəşdə getməyib? Çünki onun üçün ali məqsəd xəritələrdə düzəlişlər eləmək deyildi. Məqsəd Qarabağı Azərbaycana, Azərbaycanın ruhunu isə Qarabağa qaytarmaq olub. Onun beynində yolumuz lap əvvəldən Şuşayaydı. Əgər Azərbaycan ruhunun mayakı Şuşa Qarabağ üzərində işıq salacaqsa, bundan sonra orada başqa heç bir ideologiya mövcud ola bilməz. Hazırda qələbəyə ürək dolusu sevinməyimizə mane olan iki amil var. Birincisi, şəhidlərimizə görə yaşadığımız hüzün, ikincisi isə lənətə gəlmiş koronavirus. Onun qurbanları son günlərdə xüsusilə artıb. Azərbaycan boyda ölkə üçün gündə 40 ölüm doğrudan da çoxdur. Yada salaq, mart-aprel aylarında gündəlik yoluxmaların sayı 40 idi, indi isə ölümlərin sayı o ətrafdadır. Olduqca ağrılı rəqəmdir. Yenə mənə çatmır da. Niyə belə olur axı? Bir ildir gecə gündüz dayanmadan hamı bu virusdan danışır. Hamı da hər şeyi bilir. Niyə axı hər şeyi bildiyimiz halda ona məğlub oluruq? Bunun sirri nədədir? Sən demişkən, biz bu haqda çox danışmışıq. Gəl qalanını da elə onun özündən soruşaq. Buradasanmı, Karona? Can. Canım Bibəla. Nə istəyirsən bizdən? Sizi inkişaf etdirməyə çalışıram. Nəzərənizsən? İqtisadiyyat geriləyir, uşaqlar, gənclər təhsildən qalırlar, bütün işlər axsıyır, belə inkişaf olar. Siz o təhsildən nə götürmüsünüz ki? Bir ildir gür-gür güruldursunuz ki, mənə necə qalib gəlmək olar? Özünüz dediyinizi özünüz eləmirsinizsə, demək ağlınız yoxdur. Deyirsiniz ki, maska taxmaq lazımdır. Amma maskanı ağzınıza taxıb, burnunuzu açıq qoyursunuz. Əgər savadlı insan mənim burundan girib çıxdığımı anlamırsa, onun təhsili nəyə lazımdır? Bax, insanlar hamısı soruşurlar ki, biz axı deyilənlərə əməl eləyirik, niyə korona azalmır? Əzizim, siz mənimlə yox, öz qanunlarınızla mübarizə aparırsınız. Maskanı ağzınıza ya çənəyə taxıb, burnunu açıq qoymaqla taxmamağın arasında heç bir fərq yoxdur. Bir ildir maska taxmaqdan danışırsınız, amma maskanı hələ də düzgün taxmırsınız. Elementar bir şeydir. Gəl çox maska deməyək, bu söhbət bezdirib artıq. Bax, elə sənin kimilər yoluxsalar yaxşıdır. Ona görə deyirəm ki, sizi inkişaf etdirməyə çalışıram. Egoistsiniz. Özünüzdən başqasını düşünmürsünüz. Mən bu dünyada çoxdan varam. Biz viruslar siz insanlardan qat-qat qədimik. Amma mən inkişaf elədiyim üçün sizə qalib gəldim. Siz də inkişaf eləməsəniz, mənə qalib gələ bilməyəcəksiniz. Sən elə düşün. Vaksinə bir şey qalmayıb. Ha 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 ha. Vaksin, viruslar həmişə bir addım qabaqda olacaqlar. Nə qədər ki, insanlar egoizmdən qurtulmayıb, başqalarını düşünməyi öyrənməyiblər, heç vaxt bizə qalib gələ bilməyəcəklər. Təşəkkür edirəm.
Gördüyünüz kimi, koronavirus həm də filosof imiş. Amma etiraf edeyim ki, maraqlı fəlsəfədir. Doğrudan da, əgər biz yoluxmuyum deyil, yoluxdurmuyum məntiqi ilə yaşasaq, virus bu qədər yayılmazdı. Həyatın bütün başqa sahələri deyilədi. Əslində, dünyada ancaq bir böyük savaş var. Egoizmin altruizmə qarşı savaşı. Həyatın daha gözəl olmasının sadə resepti mövcuddur. Sağlam egoizmlə yanaşı bir qədər də altruist olmaq. Bunu unutmayaq. Bu pandemiya elə bir haldır ki, özümüzü düşünəndə başqaları üçün də nəsə eləmiş oluruq. Başqalarının da sağlam qala bilməsi üçün isə sağlam və möhkəm olur.